İnsanın tarixdə qalması üçün işini vicdanla görməsi də bəs edir. O da vicdanı ilə dillərdə dastan oldu. Biri var idi, Azərbaycanda təhsil sahəsində silinməz izlər buraxan, Azərbaycanın tələbə qəbulu üzrə Dövlət Komissiyasının ilk sədri, publisist Vurğun Əyyub. Vurğun Əlişoğlu Əyyub 1957-ci ildə Tovuzun Aşağı Quşçu kəndində dünyaya gəlib. 1973-cü ildə keçmiş Azərbaycan Pedagoji İnstitutunun Filologiya Fakültəsində daxil olub. Sabirabad və Tovuz rayonlarında Nəsrəddin Tusi adına Azərbaycan Pedagoji Universitetində müəllim işləyib. 150-dən çox elmi, siyasi, publisistik məqalənin müəllifidir. Vurğun Əyyub həyat yoldaşı Sevil xanımla işlədiyi universitetdə tanış olub. Sevil xanım 4-cü kursda oxuyanda Vurğun Əyyub ondan imtahan götürür. Bundan sonra hər dəfə rastlaşanda köhnə tanışlar kimi salamlaşan müəllim-tələbə münasibəti getdikcə ciddi şəkil almağa başlayır. Günlərin birində isə Vurğun Əyyub Sevil xanıma evlənmək təklif edir. İlk dəfədən hə cavabı almasa da, sonrakı mərhələlərdə razılıq əldə olunur və onlar evlənirlər. Onların iki qız övladı doğulur. Böyük qızı Aytən dünyaya gələndə Vurğun Əyyub çox gərgin iş rejimində çalışıb. Test sistemini öyrənmək üçün bir müddət ailəsindən ayrı qalıb Türkiyədə yaşayıb. Noyabrın 14-də isə qızı Aytənin ad günü imiş. Həyat yoldaşı Sevil xanım müsahibələrinin birində o günləri belə xatırlayır. Vurğun həmin gün evə gələ bilmədi, zəng edib durumu anlattı. Çünki test suallarını heç kimə etibar eləmirdi. Pənah Hüseynova müraciət eləmişdi ki, gediş-gəlişə qadağa qoyun, test suallarının təhlükəsizliyi təmin olunsun. Gecəni həmin otaqda qalıb gözləmişdim. Ertəsi gün sualların məntəqələrə çatdırılması bir neçə saat gecikmişdi. Çünki yeni sistemin tətbiqinin qarşısını almaq istəyən qüvvələr vardı. Planlı şəkildə yollarda tıxac yaradılmışdı. Bu barədə qabaqcadan xəbər çatdırılmışdı, amma bütün bunlara baxmayaraq imtahanın keçirilməsi baş tutdu. Evə dönəndə üzündə bir rahatlıq, sevinc vardı. Çox yorğun olduğunu dedi. Aytəni qucağına alıb bağrına bastı. Qızının ad günü mübarək olsun, söylədi. Həyat yoldaşı yaxşı ədəbiyyat müəllimi olsa da, 2000-ci ilin əvvəllərində onun üçün iş tapa bilmir. Heç bir məktəb direktoru onu işə götürmür. Bir dostunun vasitəsilə bu məsələ nazirə deyilir, xahiş olunur. Nazir də razılaşır. Hər kəs hesab edir ki, yoldaşını işə düzəltdikdən sonra Vurğun Əyyub daha təhsil sistemindəki qüsurları tənqid eləməyəcək. Lakin məsələ həll olunduğu ərəfədə Vurğunun müsahibəsi yayımlanır. Müsahibədə təhsil sistemindəki qüsurları sadalayır, naziri tənqid edir. Bu barədə Vurğun bəyə irad tutulanda onun cavabı belə olur. Nə olsun, yoldaşıma iş verir deyə mən prinsipimdən əl çəkməliyəm, mövqeyimi dəyişməliyəm. Vurğun müəllimin yaxın dostu və tələbə yoldaşı xatırlayır. Günlərin birində Sabirabaddan dostlarım gəldi. Onları rayonun vəzifəli adamı mənim yanıma göndərmişdi ki, oğlunu hüquqa qoysun. Nə istəyir, verəcəm. Mən onları evdə qonaq elədim və əlboş yola saldım. Dedim, biz demokratik cəmiyyət qururuq. Bu sistem belə şeylərin qarşısını almaq üçündür. Aradan bir neçə il keçmişdi. Vurğunun da, mənim də evimiz yox idi. Kirayədə qalırdıq. Dərdləşəndə zarafatla dedim ki, o zaman həmin adamları qəbul edib yanına gətirsəydim, indi sənin də evin vardı, mənim də. Ciddi görkəm alıb dedi. Elə bilirsən, onları qəbul edəcəkdim.
yaxşı ki gətirməmsən, özün də pis vəziyyətdə qalardın. Test üsulunun tətbiqinin ən böyük çətinliyi cəmiyyətin onu düzgün qəbul edib etməməsi idi. Vurğun Əyyub ən böyük təpkini elə müəllim yoldaşlarından gördü. Qəbula qalan müəllimlər onu boykot elədi, salam vermədi. Sən bizim çörəyimizi kəsmisən, dedi. Hətta gənc elmlər doktorlarından biri qarşısını kəsərək, mən ona görə elmlər doktoru oldum ki, qəbula qalım, ailəmi dolandırım, sən neynədin, deyə onu tənbih eləmişdi. Çox az müəllim onu təqdir edirdi. Vurğun müəllimlərə, mən sizin şərəfli adınızı özünüzə qaytaracağım, deyirdi. Sizə Azərbaycan tarixində atılmış 5 ən yanlış addım kitabını təqdim edirik. Kitabda Babək, Şah İsmail Xətai, Xanlıqlar dövrü, Sovet dövrü və müasir Azərbaycan tarixində rəhbərlərin atmış olduğu 5 ən yanlış addımdan bəhs olunur. Kitab heç bir mağazada yoxdur və yalnız əldən satılır. Kitabı əldə etmək istəyənlər aşağıda görünən WhatsApp nömrəsinə yaza bilərlər. Qeyd edim ki, rayonlara çatdırılma mövcuddur və şəhərdə metro daxili çatdırılma pulsuzdur. Buyurun, tarixə toxunmaq sizin də haqqınızdır. Komissiya sədri olduğu vaxt bacısı qızı imtahandan kəsdir. Bacısı ona bu barədə müraciət edir. Cavab isə inanılmaz olur. Hazırlaşıb gələn il girər. Eynimə almazdım çəni, çiçkini. Doğru da yaxsa qəlb deyildir. Sizdən küsən günü, acığın, kişinin bir tütək səsinə bəh deyildir. Azərbaycan və dünya ədəbiyyatını çox yaxşı bilirdi. Saz havalarının hamısını tanıyırdı. Səməd Urğun, Şəhriyar, Vahabzadə, Məmməd Araz, Ramiz Rövşəndən saatlarla şeir deyirdi. Şeir demək qabiliyyəti yüksək idi. Sabirabadda işləyəndə rayon mədəniyyət evində hansısa əsəri tamaşaya qoymuş, özü də rol ifa etmişdi. Uzun illər əvvəl bir povest üzərində işlədiyini deyirdi. Ancaq üzə çıxarmadı. Cəmi bir neçə şeir yazdı. Vurğun Əyyub uzun sürən ağır xəstəlikdən sonra 2019-cu ilin sentyabrın 24-də dünyasını dəyişdi. Öz vəsiyyətinə uyğun olaraq ruhani havasının sədaları altında son mənzilə yola salındı. Bugün Azərbaycanda ən şəffaf fəaliyyət göstərən qurumlardan biri məhz TQDK, yəni indiki Dövlət İmtahan Mərkəzidir. Minlərlə azərbaycanlı gəncin öz hesabına ali təhsil ocağına qəbul olunmasına, özünü inkişaf etdirməsinə səbəb olan bu qurumun yaranmasında, vicdanla işlənməsində Vurğun Əyyubun əvəzsiz rolu olub. Məhz onun rəhbərliyi altında çalışan qurum Azərbaycanda ilk dəfə test üsulu ilə qəbula başladı və tələbələr üçün ilk dəfə şəffaf, qarşısı alınmaz bir platforma yarandı. TQDK-nın bugün də şəffaf çalışmasında sağlam təməlinin qoyulmasının da önəmli olduğunu unutmamalıyıq. Yəni, Vurğun Əyyubu unutmamalıyıq. Allah sənə rəhmət eləsin. Müəllim adını şərəflə daşıyan, şərəflə yaşadan Vurğun müəllim. Ruhun şad olsun, ruhani adam. Mən getsəm dərələr, dağlar qalacaq, bulutlar qalacaq, ağlar qalacaq.